Salam dostlar. Mən prezidentə bir müraciət eləmək istəyirəm. Mən prezidentə bir müraciət eləmək istəyirəm. Mənim 162 manat pensiyam var. Bu 162 manatı özüm də şəkər adamam. Şəkər adamam, ikinci qrup əliləm. Dəfələrlə Unibankdır, bilmirəm. Ora müraciət eləmişəm ki, mən 13-cü ildə 5000 pul götürmüşəm. Onu da yoldaşımın xəstəliyinə görə götürmüşəm İrana, ora, bura. Heç nə alınmıyor. Bu mənim problemimdir, bu heç. Amma nəyə görə mənim 160 manat pulumu, pensiyamı yarı bölüb, mənim heç iynə dərmanımın pulu deyil. Mən bu müraciəti prezidentimizə demək istəyirəm. Mehriban Əliyevaya demək istəyirəm. Axı, niyə bu cəmahatı belə yıxıb sürüyürlər? 13-cü ildən götürdüyüm pensiya, pul, ona bankdan götürdüyüm pul, 13-cü ildən götürdüyüm 18-ci ildir, niyə qutarmır ki, bunlar uzun acı bağırsaq kimi ucadıb bunları məni bugünə qoyublar. İndi də mənim aldığım pensiyanı yarlayıblar, o mənim heç dərmanımın puludur, o mənim heç yeməyimin puludur. Belə şey ola, bu banklar nə demək istəyir, bu xəstələrin deməmiş, eləməmiş, verirlər məhkəməyə, məhkəmə də kəsir, məhkəmə də dinləməmiş cəmatı ki, nəyə görə vermirsən, niyə vermirsən? Niyə ödəmirsən? Bu cəmatın bilmədən niyə mənim pulumu tutur? Nəyə görə? Bu elə hökmət ola? Bu hökmət deyil. İstəyirsiniz məni gülləliyin, istəyirsiniz vurun. Mən heç vaxt sözü arxada demirəm, xahiş eləyirəm. Mən sizdən artıq dərəcədə bu bancılara bir sərəncam qılın. Bu Mehriban xanım, bu bancılara bir sərəncam qılın, belə olmaz. Mən evdə çörək tapmıram yeməyə. Mən heç nə tapmıram yeməyə. Olan olmaz, dədə-babadan qaynanam gətirən qızılları da satdıq, verdik, prostoylara möhtac qaldıq. Axı, bu bancılar nə demək istəyir? Niyə belə eləyir? 8 ay ödəmişəm mən. Həmən 8 ayı yenidən, bu bir 8 ayda üstünə gəlib, 24 ay. 24 ay ödəməli idim, elədi bunu 32 ay. Niyə? Nəyə görə? Bu dollar, mollar, nə bilim, mənim başım çıxmır. Dolları atmamış, 78 ilə götürdüm. İndi də deyirlər ki, 78 ilə yox, 100 ilə, 105 ilə, 105 ilə ödədim. Bəs nə üçün bu yenidən beləsinə olmalıdır? Nə üçün? Nə üçün axı bu milləti yıxıb sürüyürsünüz? Nəyə görə? Bir canımdır, gəl al. Amma mənim pulumu niyə kəsirsən, mənim çörəyimi niyə kəsirsən, məni niyə xəstə adam evimdə ac qoyursan? Adam bir fikirləşər, adam bu kasıbları düşünər, belə olmaz, bu dərəcədə olmaz. Mən xəstə adamam, mənim bu kağızım, bu dokumentim, bu sən, bu mən, əlinəm mən. Məni beləsinə bu vəziyyətdə acından öldürmə, mən gedib indi pensiya almışam. Mən niyə yarılıqda 90 manat almalıyam? Nəyə görə? Nəyə əsasən axı? Nəyə əsasən? Mehriban xanım, xahiş edirəm, bir baxın. Baxın gör, mən əlil adamam. Axı, belə olmaz. Burada da mən dostlar var, qohumlar var, ağrəbələr var. Hamının özünün problemi var. Bir dövlətçisi yoxdur ki, özü verəsən böyrünə. Mən sizdən artıq dərəcədə xahiş edirəm. Mən sizdən artıq dərəcədə xahiş edirəm, İlham Əliyev, prezidentimsən, evdə böyük ata-ana olduğu kimi valideynlərinə, siz də bizim böyüyümüzsüz. Belə olmaz. Bu sosial şəbəkədə, əgər bu sosial şəbəkə həqiqətən sosial şəbəkə yayılırsa, xahiş edirəm, bir buna diqqət edin, belə olmaz. Hər kəsənin öz haqqı var. Nurcanlı, mən bu günləri ağzıma çörək ala bilməmişəm, onun ucbatından, onun içində su qatıb xaşın kimi eləyib yemişəm, borcun ucbatından, işıq pulum 670-ə qalxıb.
670 manat işıq pulu verəsəm, verə bilmirəm. Pensiya başımda, ümidim ancaq ona idi çörək puluma. 50 manat kəsirdim, işığa verirdim. 100 manatını da özüm yeyirdim o dərmanıma, iynəmə, ətmə, ətsiz qala bilmirəm mən. Mən sizdən artıq dərəcədə xahiş edirəm. Artıq dərəcədə xahiş edirəm kasıbların adından, öz adından, şəxsən öz Sevin Əliyeva Şakir qızı adından. Nə olar? Mən hər zaman demişəm, mənim dövlətim, millətim hər zaman yaxşı millət olub, yaxşı dövlət olub, yaxşı insan olub. Amma belə olmaz. Mən 18 yaşım var idi Şamaxının üzüm bağında sizin rəhmətli atanız Ulu Heydər mənim alnımdan öpüb, mənim işimə qiymət verəndə, mənim alnımdan öpüb qızım deyib, bağrına basıb, mənim 18 yaşım var idi Şamaxıda, Şəhriyar qəsəbəsinin üzüm bağında mənim alnımdan öpüb, məni təbrik edib, gözəl anama kömək elədiyimə görə, mənim gözəl oxumağıma görə məni təbrik edib, xahiş edirəm, xahiş edirəm mənim bu xəstə vaxtımda, eşit mənim səsimi, eşit mənim səsimi, belə olmaz, bancılar belə eləməsin, belə olmaz, mənim pulumu niyə kəsməlidir dollara görə, dollar qoyacaqlar altlarına, yiyəcəklər, onlar da mən durub onu ödəməliyəm, mən 78-nə götürmüşəm, 2 qap ödəmişəm, yenidən 105-lə istəyə bilər, 105-lə də 1 il ödəmişəm, plus da indi gəlib, mən 470 manatdır, nə qədərdir dollar, 400 neçə dollar, mənim pulum yoxdur mən onu ödəməyə, mənim pensiyam niyə kəsilməlidir, niyə kəsilməlidir, mən niyə acından ölməliyəm, mən bu devlət deyil, biz müsəlman milləti deyilik, olmaz mı? Belə şey olar? Bir fikirləşin, xahiş edirəm, mənim artıq şəkərim qalxır, belə olmaz. Heç kəs məni qınamasın, heç kim məni qınamasın, bu dövlət deyil, belə dövlət olmaz. Belə dövlət olmaz ki, mənim pensiyamı kəsə, mənim ödəyə bilmirəm, işıq bulun ödəyə bilmirəm, qazımı ödəyə bilmirəm. Mən 50 manat işıqa verirəm ayda, 150 manat pensiyamdan. Bir üstə orada qaza verirəm ayda 50 manat, qaz ödəyirəm, yandırıram, xəstə adama müləsi deyiləm ki, belə olmaz, belə müsibət olmaz. Qızımın içi yetimləri, yetim, bilmirəm hara gedim, nəyə gedim, kimə şikayət edim, sizdən başqa kimə şikayət eləməliyəm, kimə, prezidentimsən, böyüyümsən, xahiş edirəm, xahiş edirəm, bu sosial şəbəkədir, xahiş edirəm, mən acından öləsi deyiləm evin içində. Belə olmaz, belə olmaz, halka işləmişəm mən, dövlətə işləmişəm mən, dedəmə anama işləməmişəm, dövlətə işləmişəm, gedib qulluq eləməmişəm mən heç harada, oğlum da qulluqdır, qulluqdadır, vayəndi də hərbidədir, bir oğlum var əlimlə vermişəm, özüm zəng eləyib apartdırmışam, birci oğlum var, özüm zəng eləyib əskəriyyədə apartdırmışam, yoxlatdıra bilərsiniz Şamaxının vayənkamatından ki, özüm xarj eləmişəm, deyə bilər, ata invalid, ana invalid, atasının iki qıçı kəlləri olmayıb. Fizuliyə gedəndə gəl, küb, kəli iki qıçı olmayıb. Əsəbdən danışa da bilmirəm. İkinci qrup əlil, mən birinci qrup atası, yenə də ondan belə demişəm, dövlət, dövlətdir. Mənim bir oğlum var, nə olsun ki, deyə bilər, bir oğlunuz var, 200-də invalidsiniz. Demişəm, aparmalısınız. Gedib, gədəməkdə qulluq eləyib. Belə olmaz axı, belə olmaz. Xahiş edirəm, xahiş edirəm sizdən. Artıq dərəcədə xahiş edirəm, Mehriban xanım. Yoldaş prezident, belə olmaz. Belə olmaz, qoy kim məni qınıyır qınasın, qoy kim mənə nə deyir desin, mən düzün danışıram, mən heç vaxt, heç kəsin haram çörəyi yeməmişəm ki, artıq əksiyi danışam və yaxud yalan danışam, mən həqiqəti deyirəm, xahiş edirəm kömək elə, bu nə deməkdir axı, bu nə deməkdir mənim pulum kəsilsin, mən ac qalmalıyam şəkər adam evdə, ayıb döyürmü, ayıb döyürmü dövlətimizə, ayıb döyürmü millətimizə, ayıb görmü bu bizə? Mən duşu bezdim, bezdim canımdan. Neynəməliyəm, özüm asıb öldürməliyəm acından. 90 manat pensiya ilə mən bir ay neynəməliyəm?